Axşamınız xeyir, problem efirdədir. Bizə yaxın olun ki, birlikdə problemlərdən uzaq olaq. Bunun üçün qaynar nömrəmiz olan 055 510 02 02 nömrəsinə problemlərinizi mətin, səs yazısı və video formatında göndərə bilərsiniz. Bugün də sizin məhz bu nömrəyə göndərdiyiniz şikayətlər əsasında sujetlər hazırlamışıq. Gəlin, yaxın dəqiqələrdə izləyəcəyiniz həmin problemlərə qısaca nəzər salaq. Pirşağıdakı adsız küçənin sakinləri nə istəyir? Xaçmazda yaşayan Niftəliyevlər ailəsinin sosial yardım problemi problemdə həllini tapdı. Beyləqandakı yarımçıq binanın qaz problemi niyə illərdir həll olunmur? Pirşağı qəsəbəsinin bir qrup sakini çəkiliş etməyimiz üçün qaynar xəttimizə müraciət ünvanlamışdılar. Onlardan konkret ünvan, küçə adı soruşanda məlum oldu ki, bunu heç özləri də bilmirlər. Adsız küçənin qeydiyyatsız sakinlərinin təsvir etdiyi yolla gedib çıxdıq onlar dediyi yerə. Orada nələr gördük, sujeti izləyərkən biləcəksiniz. Yağış yağan kimi daş opur, getdi, vəssalam, qalır bugünə. Bax, bunların o barata ora qədər su olur. Gəlirsən, bir problemi işıqlandırmağa yüzü ilə rastlaşırsan. Biri o birindən müşkül. Pirşağı qəsəbəsinin Hüseynbala Əliyev küçəsinin yaxınlığındakı adsız küçənin, bəli düz eşitdiniz, ad verilməyən bu küçənin sakinlərinin problemləri aşıb daşır. Dediklərinə görə yaşadıqları küçənin adı yoxdur. 20 ilə yaxındır ki, bu adsız küçədə yaşayırlar və yaşadıqları yerdə qeydiyyata düşməyiblər. Belə vəziyyətdə hansı problemlər ortaya çıxır, bu barədə Pirşağı qəsəbəsinin sakini Gülağa Məlikov özü danışacaq. Çünki ürəyi doludur. Təbii ki, onun səsinə səs verənlər də var. Bir baxın, görün burada nə qədər insanı yaşayır. Heç birinin qeydiyyatı yoxdur. Evimizi sığorta eləyə bilmirik. Torpaq pulu keçirdə bilmirik. Kanalizasiya pulu vermirik. Su pulu o kartla ödəyirik, işıq pulunu filanı ödəyirik. Amma qalan ödənişlər yoxdur. Biz də istəyirik ki, bir normal 21-ci əsrdir. Biz də normal yaşayaq. Heç bir ünvanımız yoxdur. Təcili yardım çağırır, filan yerdən dönərsən, sağa gedərsən, sola gedərsən. Abi, belə ünvan olmur axı. Nə seçkiyə gedə bilirik, nə seçkilərdə səs verə bilirik, nə öz fikrimizi bildirə bilirik, nə arayış ala bilirik, nə uşağı məktəbə qoymaqdan ötər böyük çətinliklər çəkirik. O ki qaldı yola, yolsuzluq göz önündədir. Çala çuxurları su ilə dolu palçıqlı yollar sakinlərin gidiş gəlişini gəlizləşdirir. Bu vəziyyət nə vaxta qədər davam edəcək, sakinlər özləri də bilmirlər. Hərçənd 2023-cü ilə qədər yolların düzələcəyi barədə əllərində rəsmi məktub olsa da, 2 il gözləmək fikirləri yoxdur. Deyirlər ki, heç olmasa, küçəni bu vəziyyətdən çıxarmaq üçün müəyyən tədbirlər görülsün. Avtomobil yollarının dövlət agentliyinə rəsmi cavab almışam. Rəsmi müraciətim ki, 2023-cü ilə qədər nəzərdə tutulub maliyyə vəsaiti olarsa əgər. İndi bu 2023-cü ilə qədər biz nə eləməliyik? 20 ildir mən buradayım. 20 ildir mən buradayım. Gözünüz görürsünüz də, yəni gözünüzdən görürsünüz, asfalt yoxdur. Hamı cəmaat 5 maat, 3 maat yığıb boğazından kəsib, töküb asfaltı düzəldir. Şikayət eləyən mənəm, bəli. Şikayət eləyən mənəm, neçə ildir Zemfira Hüseynova. Neçə illərdir burada yaşayırıb, hələ indi siz yaxşı gününü görmüşsünüz buranı. Çox bərbat haldadır, yəni bu yolu keçib getmək olmur. Burada işləyənlər var, ondan sonra uşaqlar məktəbə gedirlər, məktəbin qabağından keçdiniz, özünüz gördünüz də. Bu yanlarda əlbət görmüş olarsınız, yuxarı tərəf buradan 5 metərdir. Biz icra nümayəndəliyinə getmişik, Pirşağı kənd icra nümayəndəliyinə, bələdiyyə getmişik 2 dəfə. Amma tədbir görən yoxdur. Elə hey bizə dedilər ki, gəlib nəsə bir tədbir görücüyü, eləyəcəyi. Çağırdılar, gəldi, qreydirdi deyəsən, onunla biraz düzəltdilər, yalandan. Su çıxdılar, getdilər, onunla da işimiz qutardı. Kimə şikayət eləyirik, baxan yoxdur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli, Pirşağı qəsəbəsi sakinlərinin yol problemi ilə bağlı ümid verici fikirlər söylədi. Onun sözlərinə görə, Pirşağı qəsəbəsində yollar mərhələli şəkildə təmir olunur və bütün küçələr asfaltlanacaq. Ümumilikdə isə, yəni qəsəbə daxili yolların, təmir ehtiyacı olan yolların 2023-cü ildə daxil olmaqla təmirin aparılıb yekunlaşdırılması nəzərdə tutulur. Təbii ki, burada deməli, Pirşağı qəsəbəsinin ərazisi, Pirşağı qəsəbəsindən kənar ətraf ərazilər var ki, orada yeni yaşayış massivləri salınıb, məhəllələr salınıb və bağlar masivi var ki, bu ərazilərdə də işlərin aparılması nəzərdə tutulur. O cümlədən də qeyd etdiyiniz Allahverdi Bağırov küçəsində də
Təkcə Allahverdi Bağırov həmin ərazi üzrə yekunlaşmır. Allahverdi Bağırov küçəsi böyük bir ərazini əhatə edir və bu işlərdə dediyim kimi yəni tam olaraq 2023-cü ildə daxil olmaqla yekunlaşdırılması nəzərdə tutulur. Sabuncu rayon icra hakimiyyəti başçısının Pirşağı qəsəbəsi inzibati ərazi dairəsi üzrə nümayəndəsi Ələkbər Həsənov bu vəzifəyə yeni təyin olunduğunu bildirdi. Cəmi 15 gün olar ki, bu vəzifəni icra edən Ələkbər müəllimin sözlərinə görə Pirşağı qəsəbəsində artıq yolların təmirinə başlanılıb və bütün yollar asfaltlanacaq. Uzun müddət diqqətdən kənarda qalmış Bakı kəndləri ölkə prezidentinin tapşırığı ilə abadlaşdırılır, sənədləşmə aparılır. O ki, qalı küçənin adına bütün adsız küçələrə adlar veriləcək və lövhələr vurulacaq. Bir sözlə, Pirşağı qəsəbəsində həll olunmamış problemlər qalmayacaq. Yəqin ki, bu sözlərdən sonra Pirşağı qəsəbəsinin sakinlərinin də üzü gülər. Biz Xaçmaz rayonunda yaşayan Niftəliyevlər ailəsinin də üzünün gülməsini istərdik. Haqları çatan sosial yardımı ala bilməyən ailə problemə üz tutub. Bölgə müxbirimiz onların qonağı olub, şikayətlərini dinləyib. Xaçmaz şəhəri Dağıstan küçəsi 44 ünvanında kirayə yaşayan Niftəliyevlər ailəsi ünvanlı sosial yardım ala bilməmələrindən şikayətçidirlər. 4 nəfərdən ibarət ailədə heç kim rəsmi olaraq işləmir. Ailə başçısı Rəşad Niftəliyevin sözlərinə görə sosial yardımla bağlı rəsmi müraciət etsə də aylar sonra onlara imtina gəlib. Səbəb kimi su sayğacının göstəricisinin olmaması deyilib. Bu sənətləri istədilər məndən. Dedilər sənətləri yığmışam ayrı bir sənəti göndərmişəm. 4 aydan sonra imtina gəlib. Su şotçiklə bağlı. Ki su çəkimiz yoxdur. Su çəkidi ki burada qeydiyyatda yoxdur. Bu mən hardansa gidib alıb gətirib verməli deyiləm ki, yəni ki, olsun ki, aparım verim. Gəlib qeydiyyətə salmayıblar. Ona görə də mənə sosial yardım gəlib düşmədi. Qaldı, çəkiliş gəldi burada mənim evimdə. Gəlib çəkiliş elədilər. Kim? Sosial yardımla. Gəldi, çəkiliş elədilər. Çəkilişdə baxdılar, dedilər, siz burada yaşamırsınız. Dedim, harada yaşayıram? Yaşadığım ünvanı mənə göstərə bilərsinizmi? Əgər mən burada yaşayıram, mən sizi aldatmağa getməmişəm ki, bura. Dedi, burada yaşamırsan, burada hiç burayla özü koronavirüs başdan ayağa. Yəni ki, sənin avadanlığın yoxdur, yorğun döşəyin yoxdur. Dedim, mənim avadanlığım, yorğun döşəyim, mənim hər bir şeyim olsun, mən sosial yardımı neynirəm ki, hökumətdən? Yoxdur ki, istəyirəm, deyə kasıb aləyəm. Rəşad Niftəliyev deyir ki, 190 manatlıq bir dəfəlik yardımla bağlı müraciətinə də imtina cavabı alıb. Bu dəfə onların az təminatlılıq meyarına uyğun gəlmədiyi bildirilib. 4 dəfə vurmuşuq qardaş, imtina gəlib bizə. Az təminatlı ailəyə uyğun gəlmirsiniz. Yoldaşım üçün vəbşə heç cavab gəlmədi. Mənim üçün də az təminatlı ailəyə uyğun gəlmirsiniz. Bundan sonra heç bir şey qardaş. Maraqlanmadınız nəyə görə? Maraqlanma, kiminə maraqlan? Hara gedirik qardaş, idarələrin qapısı üzümüzə bağlıdır. Ailənin xanımı Sevinç Feyzulayeva bildirir ki, maddi imkanlarının aşağı olması səbəbindən 2 övladı təhsildən yayınıb. Hətta ailənin 9 yaşlı oğlan övladı işləmək məcburiyyətində qalıb. Yəni, mən xahiş edirəm ki, yəni, sosialla bağlı bizə kömək eləsinlər. Heç bir tərəfdən yardım yoxdur, dövlət tərəfdən heç bir yardım ala bilmirik. Mənim uşaqlarım məktəbə gedə bilmədi bu illəri, dərslərdən çox dala qaldılar. Mən də istəyirəm ki, sosialımız düzəlsin, uşaqlarım, onlar da istəyər ki, məktəbə geçsinlər, dərslə məşğul olsun. Mənim 9 yaşındakı oğlum dəmir yığır satır. Yəni onun bir dəqiqə dərslə məşğul olan vaxtıdır. Yəni mənim sizdən bu xahişim odur ki, mənə bizə yəni dövlət tərəfindən maddi yardım olunsun. Ailənin sosial yardım məsələsi ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Fondun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili bildirdi ki, ailənin istifadəsində olan su sayğacı ərizə bəyannaməsində göstərilmədiyi üçün onlara sistem tərəfindən imtina verilib. Bununla belə ailə bu problemi aradan qaldıraraq yenidən müraciət edərsə onlara sosial yardım təyin edilə bilər. Rəşad Niftəliyevin ailəsinə sosial yardım təyinatından imtina edilməsi isə ailənin elektron qaydada müraciət edərkən ərizə bəyannaməsində müvafiq məlumatı qeyd etməməsidir. Belə ki, ailənin istifadəsində su sayğacı olmasına baxmayaraq, həmin sayğacın abonent kodunu ərizə bəyannaməsində göstərməyiblər. Bu da yardımın təyin edilməsi məsələsinə baxılması üçün ailənin xərcləri ilə bağlı elektron sistem tərəfindən təhlilin aparılmasına imkan vermir. Rəşad Niftəliyev bu barədə məlumatlandırılıb, ərizə bəyannamədə qeydləri düzgün göstərməklə yenidən müraciət edəcəkləri təqdirdə qanunvericilik çərçivəsində ünvanlı sosial yardımın təyinatına baxılacaq.
Ailə üzvlərinə 190 manat bir dəfəlik yardım təyin olunmamasına gəlincə Dövlət Məşğulluq Agentliyindən bildirildi ki, Niftəliyevlər az təminatlılıq meyarına uyğun gəlmədiyi üçün onlara imtina verilib. Az təminatlılıq meyarına uyğun gəlməyən şəxslər adiyyatı dövlət qurumlarının elektron informasiya bazalarından əldə edilmiş məlumatlar əsasında az təminatlı olmadığını göstərən əmlaklarının, habelə ehtiyaclarını qarşılamağa imkan verən müəyyən gəlirlərinin olduğu müəyyən edilən şəxslərdir və onlara bir dəfəlik ödəmə təyin olunmur. Yəqin ki, bundan sonra ailə daha diqqətli olacaq və problem qısa zamanda həllini tapacaq. Beyləqanda yerləşən yarımçıq 5 mərtəbənin dərdi isə qısa zamanlıq deyil. 30 ilə yaxın müddətdə sürən qaz problemi müşkülə çevrilib. Həmin müşkülü hansı idarə, hansı qurum açacaq, çox maraqlıdır. Beyləqan rayonu Emil Əliyev küçəsinin bir qrup sakini qaz problemi ilə bağlı bizə müraciət edib. Sakinlər eyni binada yaşayırlar. Bina Beyləqan sakinləri arasında yarımçıq 5 mərtəbə adı ilə tanınır. Yarımçıq binanın sakinlərinin probleminə də deyəsən elə yarımçıq münasibət var. Biz burada gəlib yaşayırıq, yarımçıq 5 mərtəbədə. Soyuqdan batıb qırılırıq. Şikayət vermişik neçə dəfədən. Qaz vermirlər bizə. Soyuqdur, bax, marozdur. Bir de yorğana bükülmüşəm. Özüm xəstə adam, 80 yaşında yaşayıram, qardaş. Heç olmasa istiliyimiz olsun, insanın da həyatı qış gəldi, istiliyi varsa yaşayışı var. İstilik yoxdursa yaşayış yoxdur. Neçə dəfə Beyləqan rayon qaz idarəsinə müraciət eləmişik qonşularla. İşimizə baxılmayıb. May, iyun ayları olardı. Tərtər regional mərkəzdən nümayəndə gəldi. Bu kuxuna və mətbəx deyilən hissəni çəkiliş elədi, çertiyocdan çəkdi. Dedi ki, yəqin ki, qazla təmin olunarsınız. Amma hələ də bir xəbər yoxdur. Bu binada artıq 28 ildir yaşayan sakinlər də var. Onlar deyir ki, yarımçıq binanın problemlərindən çoxunu öz vəsaitləri hesabına həll edə biliblər. Bircə qaz problemindən başqa. Sakinlər artıq yığdıqları odun, taxta hesabına ev qızdırmağın mümkünsüz olduğunu da xüsusi qeyd edirlər. Özüm 3-cü qrup əliləm, ürək çatışmamazlığından əziyyət çəkirəm. Yəni, qəpik-qəpik, qırıq-qırıq pol eləmişik ki, betondan indi bu il canımız qutarsın, heç olmasa görək nə edirik. Bir dənə qaz işində bizdə böyük problem var, yaxın duran yoxdur, qaz çəkən yoxdur, hara deyirik, müraciət edirik, boşda qalır əlimiz. Bax, evdə də belə gəzirik, çöldə də belə gəzirik, çünki mümkünat yoxdur. O pletka bu daş binanı qızdıra bilməz. Balaca topu qaz qoyuruq, birdən ondan yandırırıq. Hər gün mən balta əlimdə odun qırmağa məcburam, amma heç odun da tapmırıq. Rekalardı, köhnə taxtalardı, belə peçimizə qoyub isinməyə çalışırıq. Bina sakinləri yaxınlıqda yerləşən digər binaların qazla təmin olunduğunu da xüsusilə diqqətimizə çatdırdılar. Bizim bu binanın qaz olmamağına, bizim binanın yan böyür tərəfində bir bina var, ara məsafəsi 10 metrdir. Hal-hazırda o binada qaz var, bizim binada yoxdur. Fikirlərini öyrəndiyimiz Azərqazın mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərov da məsələnin kökündə binanın yarımçıq olma faktının dayandığını dedi. Bu bina 30 il bundan əvvəl tikilib, yarımçıq tikilidir. Böyük ehtimalla onun sonraki hissələrinin tikintisi vətəndaşlar tərəfindən tamamlanıb. Hansı təşkilatın balansında olduğu bilinmir, yəni hansısa bir təşkilatla bu binanın təhvil təslim aktı yoxdur, istismara qəbul olunmuyub. Qazlaşmayan ərazi kimi qeydiyyata bizim tərəfimizdən verilib, lakin yenə qeyd edirik, bunun bir təhvil təslim aktı olmadığından, istismara qəbul olunmadığından bunun qazlaşma layihələrində də görünməsi qeyri-mümkündür. Yəni bina faktiki olaraq bilinmir ki, hansı təşkilatın balansındadır. Ümid edək ki, bu sujetdən sonra binanın hansı qurumun balansında olması, təhvil təslim aktının həyata keçirilməsi məsələlərinə aydınlıq gətirən olar. O zaman həm binanın üstündəki yarımçıq damğası götürürlər, həm də qaz çəkilər. Atalar demişkən, dad yarımçıq əlindən. Sakinlər vaxtı ilə səbirli olub tikilidəki işin tam bitməsini gözləsəydilər, bəlkə də belə problem olmayacaqdı. Amma yəqin ki, indi də gec deyil. Ümid edirik, əlaqədar qurumlar bu binaya da bir əncam çəkəcəklər. Qax sakini Rəhim Rəhimov isə 055-510-0202 nömrəsinə öz problemini video formatında göndərib. Problem verilişi olaraq onun probleminə aydınlıq gətirmək üçün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Sujeti izləyək.
2009-cu ildə mənim yıxılıb ayağım sınıbdır, topuğum, ayağım, sol ayağım topuğum sınıbdır. Həkimlərin təyinatına görə oynaq daxili sınıqdır. 4 ildir oldu üstə gəlir. Heç yerdə mənim müalicə eləyə bilməyiblər. Operasiya mümkün deyil. Ona görə mən şikəst qalmışam. Yəni 14-cü ildə, 2014-cü ildə müraciət elədim həkim komissiyasına, rayonuna. Onlar da araşdırdılar, mənə göndərdilər travmatologiya institutuna. Getdim orada, rəy verdilər ki, sənin ayağın müalicəsi yoxdur. Dedim, ben neyin əməliyəm? Dedi, sənə pensiya təyin olunmalıdır. Ankiloz təyinatı yazdılar. Güya ankilozla 3-cü qrup 50-lik mənə verə bilərdilər. 5 dəfə sənədlər hazırlandı, 5 dəfə sosial şöbəyə müraciət eləmişəm. Göndərişlə müraciət gedibdir. Hər 5-də də mənə rədd cavabı göndəriblər. Dövlət Tibbi Sosial və Reabilitasiya Agentliyinin baş mütəxəssisi Telman Cəfərov Rəhim Rəhimovun vəziyyətini araşdırdıqlarını qeyd edib, baş vermiş anlaşılmazlığın səbəbini açıqladı. Nazirlər Kabinetinin deməli 12 nömrəli qərarı var. 1-3-1 bəndi ilə həmin şəxslər ən azı 6 ay fasilə ilə il ərzində, sutka ərzində, belə il ərzində 365 gün ərzində deməli ya fasilə ilə və yaxud da fasiləsiz 6 ay xəstəlik vərəqəsi təqdim eləməlidirlər. Lakin bu adam düzdür. Əmək müqaviləsinə xitam verilib. Onun haqqında göndəriş tərtib olunandan müəyyən müddət 11 gün sonra. Ona görə də bu şəxs mütləq 11 gün ərzində əmək qabiliyyəsini itirməyin xəstəlik vərəqələrində sübut eləməliydi. Yenidən getməlidi institutda, institutda müayinə olunmalıdır. Orada ərtərəfli müayinədən sonra patofunksional pozunluqlar həmən oynaqda, ətrafda aşkar olunaqsa sonra əgər əlilliyə əsas varsa yenidən o sistemə vurulmalıdır. Yəni alt sistem tərtib olunmalıdır. O da poliklinika tərəfindən göndərilməlidir bizim nazirliyə, hansı ki ekspertlər tərəfindən dəyərləndirilsin. Qaynar xəttimizə tez-tez vətən müharibəsi iştirakçıları və şəhid ailələrindən müxtəlif məsələlərlə bağlı zənglər daxil olur. Onlara adətən hansı quruma necə müraciət etmək kimi suallar narahat edir. Bugün ölkə prezidenti bununla bağlı fərman imzalayıb. Azərbaycanda yerli icra hakimiyyəti orqanlarında vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsi yaradılıb. Bu, Prezident İlham Əliyevin bugün imzaladığı fərmanla yerli icra hakimiyyətləri haqqında əsasnamənin təsdiq edilməsi barədə fərmana edilən dəyişiklikdə əksini tapıb. Dəyişikliyə əsasən Bakı şəhər icra hakimiyyəti Səbail, Nəsimi, Nərmanov, Nizami, Xətai, Yasamal, Xəzər, Qaradağ, Sabunçu, Suraxanı, Pirallahı və Binəqədi rayonlarının icra hakimiyyətlərinin, eləcə də Gəncə Şəhər İcra Hakimiyyəti, Sumqayıt Şəhər İcra Hakimiyyəti, Şirvan və Mingəçevir Şəhər İcra Hakimiyyətləri, Lənkəran Şəhər İcra Hakimiyyəti, Yevlax və Şəki Şəhər İcra Hakimiyyətləri, Naxçıvan Şəhər İcra Hakimiyyəti, Naftalan Şəhər İcra Hakimiyyətlərinin aparatlarının strukturunda bununla əlaqədar müvafiq dəyişiklik edilib. Yeni şöbələr şöbə müdiri və böyük məsləhətçi ştatlarından ibarət olacaq. Daha bir verilişin sonuna gəldik. Problemlərinizi həll etmək üçün müraciət etməli olduğunuz telefon nömrəni isə dəyişilməzdir. 055-510-0202. Bu nömrəyə WhatsApp vasitəsilə şikayətlərinizi göndərə bilərsiniz. Hələlik.